Mənim əzizlərim, salam. İman mətbəxinə xoş gəlmisiniz. Bugünkü videoda mən kəsmikli döymə xəmirdən içliyi toyuqla, zirinclə olan soba piraşkisi hazırladım. Görək bizə nə lazım olacaq. Bir qabın içinə yarım kilo un, yarım çay qaşığı duz, bir paçka kabartma tozunu əlavə edib, quru ərzaqları yaxşı qarışdırıram. Yumuşaq yağ əlavə edirəm. Yağın yumuşaqlığı, bax, bu cürnə olmalıdır. 200 qram kəsmik, 200 qram 25% yağlılığı olan xamanı əlavə edib, qəşək yumuşaq bir xəmir yoğururam. Artıq xəmir hazırdır. Xəmir bu cür olmalıdır. Və mən hazır xəmiri bir az da dəzgahın üstündə yoğururam. Və alınan xəmirdən mən kündə tutacağım 40 qramla. Artıq kündələr hazırdır. Kündələrin üstün bu cürnə örtürəm və 3 saatlıq qoyuram soyuducuya. Xəmir soyuducuda qalan zaman mən artıq keçirəm içliyi hazırlamağa. Onun üçün bir iri soğanı xırda doğrayıram. Yarım stakan duru yağ əlavə edib, başlayıram qəşəcə qızartmağa. Bir az duz əlavə edirəm ki, soğan həm tesəli olsun, həm də dadlı olsun. 600 qram toyuq sinə ətin üstünə su töküb, qoyuram qaynamağa. Kəfin yığandan sonra duz, istiot əlavə edib, hazır olana qədər bişirirəm. Artıq soğanım hazırdır. Soğanı, bax, bu cürünə deşikli qaşıqla yığıram. Mən bunu nə üçün edirəm ki, həmin yağda zirinci qovuracaq. Onda zirinc daha dadlı və ləzzətli olur. Bişmiş və soyulmuş toyuğun sinə ətini qoyuram blendera. Üstünə əlavə edirəm qızarmış soğanı. Və yaxşıca bu cürlə xırdalayıram. Soğanla ət hazır olandan sonra mən bura qovrulmuş zirinci əlavə edirəm. Zövqə görə duz və istiot əlavə edirəm. Yaxşıca qarışdırıram. Artıq içliyimiz hazırdır. Üç saat keçdi, kündələri yayıram, dairəsi 10 santı olan, necə ki şəkər bura üçün açırıq kündəni, elə.
Hər yayılmış gündənin içinə 2 çay qaşığı dolu içli qoyuram. Xəmir çox gözəldir, ələ yatımlıdır, sözə baxır və piraşkinin ağzını bağlayandan sonra bu cürünə çevirib badambura forması verirəm. Olduqca çox dadlı, ləzzətli soba piraşkisidir. Xərci çox olmayan və inanınız ki, evizdə ad gün süfrələrində, nişan süfrələrində çox vaz keçilməz bir daddır. Zirinc özünə məxsus bir dad verir bu piraşkiyə və təbii ki, qızarmış soğan. Hazır piraşkiləri kağız sərilmiş listə yığıram. Biraz aralı yığın. Sobada bişəndə biraz köpəcəklər bir-birinə yapışmasınlar. Bir yumurtanın sarısına bir xoriyə qaşığı duru yağ əlavə edib qəşəcə çalıram. Niyə duru yağ əlavə edirəm yumurtanın sarısına? Onda hazır bişən məmulat çox qəşək parlaq olur. Hazırladığım yumurta qarışımını çəkirəm piraşkinin üstünə. Və üstünü ağ xaşxaşla bəzəyirəm. Bu ağ küncüz də ola bilər. Piraşkiləri qoyuram sobaya bişməyə. 170 dərəcə fan rejimi ilə. Artıq soba piraşkim hazırdır. Siz bir gözəlliyə baxın, siz bunun rənginə baxın, bunun işıltısına baxın. Bu da piraşkinin iç görünüşü, yumuşaq, bol içli, ləzzət və möhtəşəm. Bugünkü videoda çox gözəl döymə kəsmikli xəmirdən toyuq içlikli, zirincli soba piraşkisi hazırladım. Mənim əzizlərim, videoya diqqətlə baxın, bəyənmə edin. İnanıram ki, hazırlasanız çox bəyənəcəksiniz. Və siz neyinirsiniz? Elmira Qadirovanın YouTube kanalına abunə olursunuz. Yeni-yeni reseplərlə tanış olursunuz, bəyənmə edirsiniz. Hazırlayırsınız, ailə üzvlərinizi sevindirirsiniz və nuş edirsiniz. Sağ olun.